Hörmətli izləyicilər, hər vaxtınız xeyir olsun. Sizləri Bərdə maşın bazarından salamlayırıq. Maşınların qiymətləri ilə maraqlanıb sizləri tanış eləyəcəyik. Maşının ili 2009, dəyişən detal yoxdur, zavod maşındır, 80% bez kraskadır, kusok bir yerində kraskası var maşının. Belə motor, most, karovka idealda hamısı, heç birində problem yoxdur. Qiymət 7700-ə deyirik, alan olsa endirim eləmək olar. Allah yaxşı. Gözəl bir endirim eləyərik. Bizim kanalda izləyicilərindənsiniz. Bəli, Allah sizləri var kanaldan da eləsin. gələn olar xüsusi endirim eləyərik əlavə. Bütün izləyicilərimə buradan salam göndərirəm. Allah sizləri var eləsin, yaxşı ki varsınız. Çox sağ olun, çox sağ olun. Maşınınızı da ki satmaq istəyirsiniz. 07 maşın. Maşın bazardan sonra qismət olar, qalarsa Göyçayda olacaq. Göyçay rayon Cərli kəndi. İnşallah qardaşım. Allah eləsin elə bu bazar satasınız. İnşallah, inşallah. Elə Allahdan zəng vuranlara da deyəsiniz ki, maşın artıq satılıbdır. xeyirlisi. İnşallah. Allahdan Maşın nə vaxtdan xeyirlisi. sizdədir? Vallahi maşın keçən ildir. Bir il müddətinədir. Etibarnamədir yoxsa Adı aformutdur. öz adınıza formatda Bəli. olunan maşındır? Alandan sonra xərcləriniz nə oldu? Nəsə dəyişdinizmi? Heç benzin töküb sürmüş. Bir dənə Problemsiz benzin maşın almışıq, töküb problemsiz də satırıq. Motor 06-dır yəqin ki, eləmi? Xeyr. 07-nin öz motoru. Yaxşıdır motorun vəziyyəti. Problem yoxdur heç birində. Motor, most, karovka hamısı idealdır. Korobkada yaxşı, mostda yaxşı. Atmaz, at, Polda heç nə çürük yoxdur. pas. Xeyr, maşında qəti söhbət gedə bilməz o şeylərdən. Bu da yaxşıdır. Peridokda necə? Səs-küy yoxdur ki? Xeyr, xeyr. Heç maşın sürülmür demək olar ki, öz şəxsi istifadəmiz üçün alınmış maşındır. Lazım yerə get, gəl, saxla qapıda. Yəni təmiz baxılmış maşındır. Təkərlər də təzə. Bəli. Detal dəyişikliyi dersi yoxdur. Xeyr, Kraska vurulub yoxsa heç kraska da yox? çox qısa. Hətta zavod kraskasından da var. Bəli, qapıların arasındadır, bez kaskadır. Aynalar təmizdirmi? Yoxdur, Bəli. qırıq çat yoxdur, şit Xeyr. təmiz. Oturacaqlar da yaxşıdır elə bilirəm. Bəli, sistenyalar təzədir. Şüşələr əllə qalxırmı yoxsa düymə Yox, ilə? əlləndi, şüşələr əlləndi. Pultu varmı? Maşın pult sistemidir. Opsiz var. Qiymətini də dediniz. Qiymət 7700 deyirik inşallah. Gələn olarsa, maşın qalarsa endirim eləyərik. Kanalın izləyicilərinə də xüsusi endirimimiz var. Xüsusi deyəndə 7-yə istəyən olsa nə deyək? Xeyr, 7-yə burada verirlər, verməz. İndi onlar da xüsusi dedin elə bildilər ki, o qədər endirim İndi eləyir. 100-200 belə çıxarıq 300. Belə bir şey. Görmək istəyəndə Göyçaydadır maşınız. Bəli, maşın Göyçaydadır. 7-24 saat gəlib baxa bilərlər. Uğurlar arzu edirəm. Çox sağ olun, Gecə var ilə olun. narahat eləməsinlər. Bəli. Sağ ol qardaş. Çox sağ ol. 24 saatı telefon açın. Qardaş Allah bazar versin. Sağ ol qardaş. Sizdən Mercedes E-Class 4 göz Bəli, satmaq dörd para. istəyirsiniz. 2-3 motor, sadə motor. İli 95-indir. Qiymət də ki 07 qiymətinə. 6500 ver apar. Nə vaxtdan sizdədir bu maşın? 2 il. Etibarnamədir, form elətdirmisiniz? Xeyr, öz adımızadır. Birbaşa adınız olan Bəli, bəli. maşın. Alandan sonra da xərc çəkmədiniz. Xeyr, xeyr, elə xərc Dedin çəkməmişik. elə qoy qoca alıb da aparım satım bunu, yaxşısını alım. Ancaq Hə, lap yaxşı. Maşınımızın mühərriki deyirsiniz 2-3-dür, sadə. benzindir, Benzin, bəli. sadə mühərrik. Bəli, avtomat karovka. Maşınımız da 523 mindir, nə təxminən Bəli, yoxsa 523 522 mindir. Bax 800. belə. Hə, ekran tam göstərmirdi. Təxmini elə 522.800 nə qədər seyr. Probek. Mühərrik yəqin ki yığılmış olar. Xeyr, elə remont olmayıb. Yəni bizdə olduğu müddətdə təmirə getməyib. Sizdən əvvəl yəqin ki olar da. Yarım Bizdən əvvəl milyondur. olar da. Azərbaycan yağı ilə, suyu ilə, benzini ilə nə ma qalsın. Olar. Yağ Dəmir. azaltması nə qədərdir? Yoxdur. Səsi azaltma. yaxşıdır. Səs super. Getməsi necə? Gələndə 160-170 sürmüşü pis deyil. Cavan qaqaq da sürməyə. Korobka necə? Avtomatdır? Avtomat, bəli. Gecikmə, vurma. Xeyr, xeyr, heç bir problem yoxdur. Diferdə necə? Səsi yoxdur. Xeyr, xeyr. Otur sür, uzaq yol Bakı, Şəki, Rəhmə. Altında vəziyyət necə? Çürüyü, pası, harasa dəyib dağılar. Yox, öz kapronlardır, öz damir fayqasıdır altında. Peredokun səsi küyü necə? Heç bir şey. Yəni maşın otur sürdü qardaş, bildiyin otur sür. Təkeyli olsun. Sadə disklərdir. Təkərlər də sadə ki, yox Normal. vəziyyətində demək olar ki. Demək olar. Nə Normal var sürədir. deməyək də. Hə. Evdə heç nə qoymamışıq. Yəni üstünü qoyub gətirmişik. Deyirəm bəlkə təkərləri satıb gətirmisən. Yox, nə var üstündədir. Hə. Maşınımızın da əl ətəyində, nə bilim, arxa buferində Göründüyü zədələrin kimi. görürəm. Kənddə sürülən maşın olur. Kosmetik işləri var elə bilirəm. Dəyişilən necə? Varmı dəyişilən detalları? Yox. Aynalarda vəziyyət necə? Ön aynası çatlayıbdır. Ön aynada Sərnişin çat var. tərəfdən çatı var. Luka çıxdı, işləyir yəqin Lük ki, işləyir, eləmi? bəli. Aha. Kondisioner var. Şitində yoxdur ki zədə. Xeyr, Şitində xeyr, işləyir, yaxşıdır. zədəsi yox. Oturacaqlar da parça salondur. Parça salon, sadə salon. Normaldır elə biləm, eləmi? Normal. Ha, maşınımızın qiymətinə görə yaxşıdır. Kondisioner də 0.7 deyirsiz işləyir. Bəli, işləyir. Hətta 0.7 də yox, 0.11 qiymətinə. 0.11 qiymətinə demək olar ki. Endirim də eləyəsiniz də. Olar. Maşınımızın qiymətini dediniz 6500. Bəli, 6500. Bütöv 6-ya istəyən olsa nə deyək? Gəlsin. Verəsiniz. Gəlsin. Hara gəlsin? Ağdaş rayonuna. Uğurlar arzu eləyirəm qardaşım. Sağ olun, Allah razı olsun. Var olun. Siz də sağ olun qardaş. Xeyir olsun qardaş. Çox sağ olun. Niva maşını satırsınız. Bəli. Buyurun məlumat verin bilək necə maşın maşınınız. Maşın ili 2014-dür. Heç bir şeyə ehtiyac yoxdur. Motor, karovka, mostlar hamısı qaydasında, razdatka üstündə. Çoxdanmı sizdədir? 3-4 aydır qar yağan vaxt almışdım. Satış üçün alırsınız yoxsa özünüz üçün? Yox, özüm üçün almışdım da ehtiyac satmaq olmadı. Bəli. istəyirsiniz. də. Alandan sonra xərcləriniz nə oldu? Alandan sonra yağlarını dəyişmişəm, qranatlarını dəyişmişəm, zapas təkər almışam. Nə bilim 300-400 manat xərc çəkmişəm də. Karobkanın yağını da dəyişmisiniz yoxsa? Yox, karovkanın yox, mostların, razdatkanın, motorun. Motorda vəziyyət necədir? Motorda vəziyyət çox yaxşı. Nə qədər Hər şey sürdüyü qaydasında. bilinir maşınınız yoxsa? Bəli, 109 min orijinal proyekt. Qəşəng. Bilmədiniz mühərrik açılıb, yığılıb, Yox, onu tam dəqiq bilmirəm. yağ azaltma səs, Yox, heç bir şey yox, hamısı qaydasındadır. mühərrik salamatdır. Bəli, içində bahalı Kenwood maqnitofon, 4 dənə pioner, kolonka, start stop, hər şey qaydasında. Karobkada vəziyyət necə? Yaxşıdır? Əla. Dördü də çəkir. Bəli, İstədiyin yox qoşa bilirsən. bəli. Diferlərdə vəziyyət necədir? Diferlərdə səs yoxdur ümumiyyətcə. Adətən bunlarda qabaq diferdə səs olur, ümumiyyətcə yoxdur bunda diferdə səs. Texniki baxışda vaxtına indi yarım var. Təzədir, yəni ili Hə, 2 il olur, bəli. Bunlar deyil, biraz yüksək sürətə qaldıranda drajeniya. Yox, drajeniyası yoxdur. Altın necədir? Polo. 6 belə çöl kimi, yəni çürüyür, çarığı heç. Harasa dəyə dağla belə şey yox. Yox, heç nə yox. Peredokun səsi küyü yoxdur. Xeyr. Təkərlərdəki yaxşı deyilmi? Bəli, dördü, bir də zapaskası hamısı təzədir. Dəyişiləni yoxdur. Qapı, Dəyişilən kapot. yox var. Kapot dəyişilib. Bir də indi burada bazarda baxanda krel də dedilər. Yəni mən kapotun ağıdır bilirəm, amma indi burada da krel dedilər. Kapot krel dəyişib. Rəng necə? Tam kraskalanıb. Bəli, kraskası var. Aynalar salamatdır elə bilirəm. Bəli, Eləmi? Zədə yoxdur ki. Xeyr. Şit Kosmetikaya ümumiyyətcə ehtiyac yoxdur. ehtiyac yoxdur eləmi? Şit İçində təmiz, də yox. oturacaqlar yaxşıdır. Bəli, hamısı. Oturacaqlar da. Dəyişilib oturacaqlar. Yoxsa zavod Bəli, yox, zavod deyil, dəyişilib. sonradan Yenisi qoyulub, yaxşısı qoyulub. Aynalardakı düymə ilə. Bəli, bunlardan pult sonra iki dənə padyomnikdir. aynadır, Belə də önlər. özü də pultlandı. Qapılar pultla, maşınımız start stop. Bəli. Qəşəng. Kondisioner yoxdur bunlarda. Kondisioner var. Necədir, işləyirmi? Bəli, işləyir. Radiatorunu daşa vurublar, radiator yoxdur üstündə, amma motor üstünə də çəkə bilərsiniz, işləkdir. Əlavə edək ki, kimə maraqlı olsa sizinlə əlaqə saxlaya bilər. Harda qiymətini də dediniz də. Qiyməti 8800-ə deyirəm. Yəni belə heç nəyə ehtiyacı yoxdur, amma dəyişən zad olana görə onsuz ucuz deyirəm. 8800-ə deyirəm, amma real alıcı ilə yenə də razılaşmaq 8-ə olar. verməyəsiniz, eləmi? 8-ə verməyəsiniz. Yox, 8-ə yox, belə yəni yenə də danışmaq olar da biraz. Üstün düzəldən olsa Görmək belə. istəyən hara gəlsin? Bərdə rayonundadır maşın. Uğurlar arzu edirəm. Çox sağ ol. Siz də sağ olun. Qardaş, Allah bazarınızı versin. Çox sağ ol, var ol. Maşallah olsun. Bu günlərim 07-lər daha çoxdur bazarda. Özü də çoxu elə yaxşı Çoxdur, amma yəni baxım barəsində azdır. Yəni Mən çəkdiyim sağlam maşınlar yaxşı olubdu. Nə bilim, nə bilmirəm. Qismət. Bəlkə seçib çəkmiş bəlkə. qismət. Buyurun, məlumat verin bilək Maşın necədir. 2012-nin maşınıdır. Yəni 2012-də biraz yəni müştərilərdə baxırsan ki, alıcılar çox adam şoka düşür ki, 2012 07 var. Var. Bəli, az Bir neçə dəfə mən saydadır. görmüşəm Hə, sənədlərində. az saydadır, amma çox 2011-dir. Maşın 2012-dir, 47 min probeqdir. Maşında dəyişən detallar yoxdur. Bir dənə maşında dəyişilən, yəni dəyişir, kraska vurulan yer. Son Cüzə yer, kreldə. hə, bir dənə bax balaca bir belə yerdir. Vəssalam. Bundan başqa maşında heç bir çepə yoxdur. İçi dolu maşındır. Altı xrom dinamik, pioner magnitofonu, soliteri var. Maşında yəni zərridir, qara. Nə vaxtdan sizdədir maşın? Ona görə Maşın bizə biz suallarımız yəni verək. alıb satan deyilik, özümüz üçün almışdıq. Bir 2 ay 3 ay bundan qabaq. Qapı üçün aldıq. İndi Allah təala Qismət eləsin, qapıda xeyir işi var deyən ona görə satırıq. Tək pullar xeyir işlərə xərclənsin. Sağ ol, amin. qardaşım, Elə ona görə də Allah. valla satırıq. Gələ xeyir işə görə. Allah eləsin bir yaxşı yerdən elə pul tapasan heç maşın qala. Hə, valla elə mən də elə bir yoldaş dost olsa, bəli, elə Dost tanışlardan baxanlar var, bəlkə də kimsə dedi, Hə, gəl deyir gəl. ki, gətir mən verim sənə bu pulu, heç satma. Hə, nə gözəl olar. Yəni maşınımızın içi tərtəmiz. Alandan sonra xərciniz nə olubdu? Maşında heç bir şey, heç bir şey. Elə necə almısınız o Heç bir şey, vəziyyətdə? heç bir şey əl vurmaq. Bir dənə dünən axşam elə belə dünən də nə, yəni dünən gün ortalarda altın elə bir rezindən zam dəyişmişəm. 100 manat ona bir dənə vermişəm ki, qoy təzə olsun. Vəssalam. Mühərrik 06-dır. Hə? 06 mühərrikidir mühərrik. Yox, demirəm, bax görən şey onun Heç özün də bilmirsən mühərrik Yox, nə yox. olduğunu. 06 olardı, 07-də adətən 06 mühərriki olur. Hə, 06 06. 06-dır. Hə. Necədir mühərrikin vəziyyəti? Qəşəng. Yağ Yəni azaltması nə çəkməndə qədər? tormoz ABS-dir. Tormoz Mühərrikdə yağ azaltma var. Yox, heç bir şey. Səsi yaxşı gəlir. Qəşəng. Xoddasın sən bax. Aha. Yəni maşında heç bir şey, yəni motorunda zanda heç bir şey. Korobkada necədir? Heç bir şey, Atma, səs, heç bir şey, xırıltı, mırıltı yoxdur. Əsas mənim Tullama diferində yoxdur. xəstəlik olur. Yox. Yoxdur ki elə bir Yox, səs. yox, gəlsin sürsün baxsın. Aha. Təbii ki biz ilkin məlumatları veririk də. Narahat olmasın. Altında, polunda nəsə çürünmə Heç falan bir şey olar. qardaş, maşın təmtəzə zavod Deyirəm maşınıdır. bəlkə saxlayarlar. Yəni bayaqdan bir neçə dənə müştərilər gəlir, hamısı baxır, özü də deyir ki, yəni maşın tam ideal maşındır. Yəni sürülmüş, yəni maşın deyil də, yəni saxlanmış maşındır. Yəni saxlayanda çürüm olur da çox vaxt. Sürüm onun baxır da nə qədər yuyulmaqdan Perodok necədir? Perodoku. Qəşəng. Altı Səsi heç ki bir dənə yoxdur səs ki. yox. Perodokda. Narahat, bayaqdan qruntovoyda sürürəm elə özümdə qəşəng. Rahatdır. Kim oturub baxsa da yəni bilə bilər özü. Təkərlər də yaxşıdır. Təkərlər də təzə təkər, 2 ayın təkərlərdir. Qəşəng. Kraska vurulub. Yox, heç bir şey. Bir dənə buradan başqa ayrı O buna bir dənə ön kreldə balaca Hə. hə. boyda dersi yerə kraska. O da hə, elə bir o olub vəssalam, ondan başqa maşına kraska deyilən bir şey yoxdur. Absovkası nikkeldir, originaldır. Aynalar da təmizdir. Hamısı yoxdur təmizdir, qırığı, çatı. akvariumdur. Təzədir. Qəşəng. Şit necə? Təzə, çatı zadı yoxdur. Yoxdur. Oturacaqları klonkalanmışıq. Hə, oturur Amma özü elə bilirəm qəşəngdir, təmizdirlər. yığılıb sidenyalar, yığılıb sidenyalar. Cırıq sökük yoxdur. Yox, cırıq sidiyi bax, təzə sidenyalar. Bahalı səs sistemi, aparaturası yoxdur. Aparatı bir dənə 6 dənə xrom dinamikdir, bir dənə Sony Sulterdir, bir dənə Pioneerdir mikrofon. Bahalı deyirsiniz. Bu hamısı yaxşıdır. Aynalarla əllə qalxır yoxsa düymədir? Hamısı əllə qalxıb əllə yerənlərdir. qalxırlar. Patron yeni qalxır. Pultu da var. Pultu da var. Arxa gəlbəri. Maşınımızın arxa hissəsinə Hə. keçdik. Maşının arxa hissəsində bagaj açığında kamerası var. Bir dənə monitor al qoy, rahat şəkildə Aha. maşının arxası Kamera izlər. hazırdır. Hazırdır, işləkdir. Bir dənə monitor alıb qoysan rahat şəkildə işləyir. Stoplardır, orijinal stoplardır. Özünüklər də yəni. Hə, özünki yox, dəyişmişik, təzə qəşəngini alıb qoyduq. Lap yaxşı. Maşınımızın qiymətini də deyirsiniz. Maşının qiyməti 10.500-dür. 10.500. Yəni real alıcı olsa biz aşağı endirim eləyərik. Aşağı deyəndə 10-dan aşağı düşmək olacaq. Yox. Son fikir ondur mu? Bəli, bəli. Bu nə qədər 2007-si var. Bilirəm indi. 9500-ə satırlar. İzləyicilər də İndi bu əsəbləşir. Mənə yazırlar, deyirlər o qiymətə maşın olar. o qiymət Vallahi mən sizə də belə bir neynim? məlumat da verim ki, Aha. təmiz maşın istəyən təmiz də pul saymalıdır. Təmiz. Yəni bu təmiz maşın istəyib qapısında saxlayıb sürmək istəyən insan ki, məsələn xərcsiz, təmiz Aha. pul verməli ki, təmiz də sürsün. Hara gəlsinlər maşınınızı görməyə? Yevlaxda. Uğurlar arzu eləyirəm qardaşım. Bəli, sizə əlaqə nömrəsi də verək. Verə də bilərsiniz. 051 görürlər onsuz da, hə, deyir, 697 Aha, 70 70. Adım Habildir. gözəl qardaşım. Sağ ol. Maşında da yəni harda hansı bir ustada da yoxlatdıra bilərsə yoxlatdırsan. Ondan başqa bir yerdə maşında çəpə tapa bilməz. Çünki maşın ideal maşındır. Bazarda da bayaqdan hamı gələndə yəni soru deyir, yəni hərrənlik maşında bəzək-büzək yoxdur da, yəni ki, bəzək vurum, vid verim. Maşın nədir, ideal özüdür. Vəssalam, Uğurlar ayrı heç bir qardaşım. şey də yox. Allah bazarınızı versin. Çox sağ ol, var ol. Sağ olun. Qardaş Allah bazarınızı versin. Sağ ol, təşəkkür. 015 maşınınızı satırsınız. Bəli. Buyurun, məlumat verin. İzləyicilərdən də yazanlar var idi ki, 015 çəkin. Elə təsadüfdən birini çəkmişik. Bilək necə Məlumat maşındır? ili 2011. Maşın qəşəng maşındır, ideal maşındır. Göz qabağındadır. Çoxdan işlədirsiniz. Hə, biraz var. Alandan sonra xərcləriniz nə oldu? Həm xırdapara işlər görülüb də. Xırdapara deyəndə yəni təkər alınıb, disklər alınıb, komplekt. Mühərrikinə heç baxdırmadınız. Mühərrikin yağın dəyişilib, nəm filtri dəyişilib belə. Sonra rimen dəyişilib, izbor. Nə qədər sürdüyü bilinir maşınınız? Probyekti. Probyek üstündədir, bilmirəm, yadımdan çıxıb. Motor bilmədiniz, yığılıbdı maşın. Yo, motor elə zavodskoy Öyle motor. deyirsiniz. Yağ azaltması yox. Yox, heç Səsi bir yaxşı. şey yox. Yaxşı. Hər şey. Korobkada vəziyyət necə? Super. Atma səs yox. Super, super. Olsun. Peredokun vəziyyəti necədir? Əla, Səsi, küyü, əla, qranatlar əla, səs eləmir ki. əla, super. Əla. Ekranda iş olub, Ekranda sağ tərəfdə iş var, solunda yox. problemi yoxdur Yəni amma, hə? baxanlar deyir, mən bilmirəm. Təkərlərlə deyə bilmirəm. Təkərlər təzədir, əladır. 3-4 Altı ayın təkər. necədir? Polu, çürüyü, patı. Üstü nətərsə altda elə. Yox. Çiçək kimi. Olmaz. Maşınımız elə bilirəm kraskalanıb. Hə, kraska deyil. Dəyişiləni bəs hansılardır? Dəyişilən bunda heç bir şey yoxdur. Yəni kreldi bolt qaykadır bunda. Dəyişilsə də bilinmir, hə? Hə də bolt qaykadır. Bunu açsan təzən qoyursan. Bəlkə zazorlarla Məndə falan olmuyor. Bir sözlə məndə heç də olmuyor o barədə. Qəşəng. Hə. Hazırda yoxdur ki kosmetik işləri. Bir dənə təzə bax, bu firi təzə alıb bağlamışam üstünə. Kraskalanmalıdırmı yoxsa? Yox, lazım deyil? təzə, yəni. Aynalar necə? Salamat. Əla. Bax da, bax. Aynalar görürsən, yaxşı. Hə, videoda var da. Şit təmizdir, oturacaqlar yaxşıdır. Yoxdur ki cırğı söküyün. Heç bir şey, heç siqaret də düşmür. Aynalar düymə ilə qalxır. Hə. Önlər elədir, ikisi də Pultu elədir. var. Pultu var. Pultu var, hə, pult sistemi. Qiyməti nədir? Qiyməti 6,5 deyirik. 6500-ə deyirsən. Hə. 6 verən olsa verək. Əni vermir, at deyil də belə. Qardaşımız da istəyir. Qardaş da baxırdı maşınımıza, getdi. Hə, Hara qardaş, gəlsinlər baxmaq üçün? Ağcabədi. Uğurlar arzu eləyirəm. qardaş. Sağ ol, təşəkkür edirəm. Siz də sağ olun. Sağ ol. Amma oğlu Allah xeyir versin. Çox sağ ol, var ol. 07 deyib bu günlərim 07-dir hamısı. Bəli, bəli, 07 maşındır. Buyurun məlumat verin, bilək necədir, sizinki necədir? 2007-nin maşınıdır, zavodskoy maşınıdır. Bir dənə problem yoxdur. Çoxdan işlədirsiniz yoxsa təzə almısınız? Yox, xeyli vaxt, ilə yaxındır. Bir ilə yaxındır. Alan sənədi nədir? Aformut etibarnamə. Yox, aformutdur. Birbaşa öz adınızdadır. Hə, bəli. Alandan sonra xərcləriniz nədir? Nələr düzəltdirmisiniz? Heç nə, içinə başına eləmişik, bir təkərlərə, başqa heç bir şey yox. Mühərrikinə baxdırmadınız mühərrikinə? Baxdımışam, mühərriki bir qram yağ 06-dır. yemir. Usulü Niniva motorudur. Zavoddan gələn motordur Zavoddan yoxsa gələn dəyişilib? motordur. Yox, zavoddan gələndir. Hə, yox, bildiyim qədər 06 oldu, ona görə deyirəm. Necədir vəziyyəti Pis mühərrikin? deyil, yaxşıdır. Yağ yeməyi yoxdur, motor difirdir, korobkadan hamısı yaxşıdır. Yağ azaltma yox, səsi Xeyr. yaxşı. Yəqin ki, açılıb yığılmış olar mühərrik. Məndən qabaq olursa deyə bilmərəm, amma məndə məsəl üçün açılmayıb da, olmayıb. Korobka necə? Korobka 5-dir, ideal vəziyyətindədir, yaxşı vəziyyətdədir. Atması yoxdur ki. Xeyr, xeyr. Diferdə səs necə? Xeyr, yoxdur. Bir qram səs. Polunda çürük, Yox, zavodskoy öz poludur. heç nəyi yoxdur deyirsiniz. Peredokun səsi küyü necə? Lap belə kefin istəyən, əla. Yoxdur ki. Yox. Təkərlər də təzədir. Təzə, dörd də təzədir, laslardır. Qəşəng. Maşının dəyişilənləri deyirsiniz, Bir dənə detal dəyişdi, zavodskoy hamısı öz detallarıdır. amma kraskalanıb. Çöldən sonra birinci kraskanı mən vurdumuşam buna. Siz eləmisiniz. Kraska vurulmamışdı. Hazırda kosmetik işi yoxdur. Yoxdur, yox. Aynalar salamatdırmı? Hamısı təzə, hamısı da illərdir üstündədir hamısının. Özününkülər deyirsiniz. Şit də yaxşı. Hamısı təzədir, bəli. Oturacaqlar çuxollanıbdır, yaxşıdır elə bilirəm, hə? Hə, oğlum özü yoxdur, yəni saz vəziyyətindədir. Aynalar əllə qalxırmı, yoxsa düymədir? Yox, düymədir, pultdur. Önlər, Bəli, önlər, arxalar əllə. qapılar da pultla bağlanır. Bəli, bəli, pult asılır. Maşınımızın qiyməti də Yəni sonra 6500. 6-3-ə, 6-4-ə istəməsinlərmi, yoxsa danışmağa yer qoyursunuz? Onu alan adam yaxınlaşar, danışarıq. Yəni deyir, Hara gəlsinlər? Bərdə rayonuna. Uğurlar arzu eləyirəm. Çox sağ ol, var ol. Siz də sağ olun Çox sağ olun. qardaşım, sağ olun. Qardaş, Allah bazar versin. Çox sağ olun, var olasınız. Nolon maşını satmaq Bəli. fikrinə düşdünüz. Nolan maşını öz adımızdadır, ili 96-dır. Kasıblara özəl bir maşın. Çox normal qiymətə, münasib qiymətə 2800-ə deyirəm, ili 96-dır. 8-ə deyirsən, yəqin 2-5-ə, 2-4-ə də vermək olar. Olar, razılaşaram real alıcı ilə. Əsas odur ki, sizlə bir əlaqə saxlasınlar. Bəli, bəli. Maşınımıza yaxınlaşıb baxsınlar. Öz adımızdadır, sığortası, tek motor hamısı yeni olunub. Nə vaxtdan sizindir bu maşın? 4 ildir bizdədir. Alandan da ki xərc qoymadınız. Qoymuşam, təkər almışam, için şeyin salonu yığdırmışam, sidenlərə çuxul çəkdirmişəm, maqnitofon qoymuşam belə. Hə, yəni amma yenə də hələ xərcləri qalıbdır. Var da, indi kosmetik işi lazımdır. Motorun vəziyyəti necədir? Motordur, karufkadır, yaxşı vəziyyətdədir. Yağ azaltması nə qədərdir? Nəm dəyişəndən dəyişənə 1 litr davafka eləyərəm. 4000 kilometr sürəndə 1 litr. Dabavka eləyib biraz da sürüb sonra dəyişirsiz, hə? Bəli, bəli. Hə, qəşəng. Korobkada vəziyyət necə? Atması yoxdur Yaxşıdır, ki. yox, heç nə. 5 Peredok karufkadır. Peredonda biraz səs var. Ha, peredoka da gəzdirim. Qranatlardadırmı yoxsa Yaxşı, nədədir? qranat daha yaxşı vəziyyətdədir. Qranatlar yaxşıdır. Təkərlər də ki, həqiqətən yaxşıdır. Hə, Təkərləri. təzə təkərlər var. Disklər kraskalanmalıdır. Bəli, indi var da, indi köhnə Kolun maşındır da. çürüyü çoxdur. Yox, azdır. Üstü kimidir. Üstündə də var da. Çürükdür, nədirsə bilmirəm. Yox, indi Maşınınız- kraska lazımdır da. Qara rəngdir yoxsa Qara, qara. kosmetik 2800. işləri var maşınımızın. Aynalar təmizdir. Bəli, Çat bəli. yoxdur ki. Yox, yox. Şitin üstünə çol çəkilibdir. Bəli. Oturacaqlar yaxşıdır amma deyirsiniz Hamısı təzədir, hə? sidenlə çəkilibdir. Aha, Oturacaqları Təmiz vəziyyətdədir, yaxşıdır. yaxşı vəziyyətdədir. Maşınımızın istəyənlər də var Səkkizə. idi, qardaş istəyir. Hə. Aynalar düymə ilə qalxır, mənlə Xeyr, qalxır. ruçka ilə. Pultu var. Xeyr, xeyr. Maşınımıza nə qədər xərc çəksək qəşəng bir maşın olar. 500 manat. Elə bunun kraskasının qiyməti 500-dür. Yəni kraska lazımdır. Bu maşına elə çox iş lazımdır ki. Kosmetik işləri var, hə. Bəli. Qiymətini də demişik də, eləmi? Bəli, 2.8-ə demişəm, 2.5-ə verərəm, 2.4-ə verərəm real alıcı olsa. Hara gəlsinlər, görmək Şəkiyə. Uğurlar arzu edirəm. Çox qardaş. sağ olun, təşəkkür edirəm. Sağ olun. Siz də sağ olun. Sağ olun. Xeyirli olsun qardaş. Sağ ol qadanım. Qadı görməyəsiz. 014 maşınınızı satmaq istəyirsiniz. Bəli. İli 2012 Zavodskoy maşındır. Heç bir problemi yoxdur. Büyücü günə 1 manat xərc tələb eləmir. Qiyməti 9000 manata. Alan real alıcı ilə razılaşmaq olar. Nə vaxtdan sizdədir maşın? 5 ildir özümüzdədir. Aformutda yəqin ki. Bəli, bəli. Lap yaxşı. Maşınımızın mühərrikində vəziyyət necədir? Əla, super vəziyyətdə. Mühərriki Zavodskoydur. Zavod nətər gəlib, xeyr, açılmayıb. Maşınımız nə qədər sürüldüyü bilinir yoxsa? 198 min probyekti var, Probyekti, orijinal, bəli. Yaxşı. Mühərrikin yağ azaltması, səsi Xeyr, xeyr, əla vəziyyətdədir. Mühərriki, korobkası, peredoku əla, xadavoyu əla vəziyyətdədir. Korobkanın da atması yox. Xeyr, xeyr, Aha, Qranatlarda səs küy yox. xeyr. Hər şey qaydasında. Ekran necə? Ekran Zavodskoy öz ekranıdır, svarkasıdadır, heç bir şey yoxdur. Zavodskoy maşındır. Təkərlər elə bilinən biraz zəifliyib amma, eləmi? Təkərlər yarım 50% gedibdir, bəli. Nakleykadır da onlar yoxsa orijinal? Xeyr, orijinal form oldu. Ah, lap yaxşı. Bəli. Polda vəziyyət necədir? İdeal vəziyyətdə. Sürük Pası pası sürüyü, yoxdur. xeyr. Dəyişilənləri nə var? Heç nə, heç nə dəyişilməyib, Zavodskoy maşındır. Detal dəyişikliyi yox. Xeyr, xeyr. Kraskama vurulubdur, eləmi? Bəli, bəli, üzdən asivit olunur. Çöldən çölə maşınımız kraskalanıb. Ayna hazırda kosmetik iş yoxdur səhv Xeyr, eləmirəmsə. xeyr. İdeal vəziyyətdədir kosmetikası. Aynalarda çat qırıq yoxdur, elə Xeyr, mi? bəli. Şit də təmizdir elə. Təmiz, bəli, Qırıq bəli. çat yox. Oturacaqlar çıxollanıb. Təzə çıxollatmışam, bəli. Çöküntü də yox idi ki. Xeyr, içində elə 300 manat elə çıxollarına pul xərcləmişəm, 10 gün olar. Aynalar düymə iləndir, ön aynalar yoxsa Bəli. dördü də? 4, yox, ön aynalar düymə iləndir. Pultu necə yoxdur ki? Bəli, pultu var, podyomiklər, pultu basanda baxın, knopkalar, Qapıları, şüşələr güzgü qatlanar bunlarda. Aha, güzgülər də qatlanır. Bəli, Şüşələri qaldırmır ancaq aynaları. xeyr. Maşınımızın qiyməti də deyirsiniz 9000-dir, real alıcı ilə endirim olar. Yanında maşına baxdıqdan sonra. 8-5-ə istəyən olsa nə deyək? Allah xeyir versin deyək. Amin. Harda görə bilərlər? Gəncə şəhərində. Uğurlar arzu eləyirəm qardaşım. Çox sağ ol qadanam. Siz də sağ olun. Baba gəldi, o verdi maşını. Həmin Allah xeyir versin. Sağ ol qardaş. Mercedes E-klasdır. Biz dörd göz deyirik el Bəli, arasında. bəli. Buyurun məlumat 2000 verin. markasıdır 200. Yəni motor 2-dir. Xadavoy hissələrində heç bir qüsur yoxdur. Yəni korobkası, motoru əla vəziyyətdədir. Yağ azaltmağı heç bir problem İli deyil. neçə idi maşınımız? İli 97. 97-ci. Lazer açardır. Kondisioneri, lüku işləyir, hamısı işlək vəziyyətdədir. Motoru yağ azaltmır. Çoxdan mı işlədirsiniz? 2 ildir özümüzdədir maşın. Alandan sonra xərc çəkdiniz maşınıza? Heç elə belə cüzi şeylərlə, yəni ehtiyac olmayıb heç. Hər şey qaydasındadır, rahat maşındır. İşləməyəndə bir şey yoxdur. Normal Maşınımız da 633 min göstərir probik. Hə, Yəni bilmirəm nə qədər originaldır. O Yəqin ki, ilinə görə elə Yox, o pribor dəyişdirilibdir bir dəfə. O bazardan əldən alınma pribordur ona görə də. 70 olar 300 min hardasa maşın. Mühərrikdə deyirəm, yəni açılıb, yığılıb. Heç bir yığılıbdır, lazım olan bir şeyləri elanıbdır, amma heç bir ehtiyac deyil faktiki. Hazırda yağ azaltma deyirsiz yoxdur. Bir kaplı də. Dəyişəndən benzin mühərrikidir də. Bəli, benzin İkili kobu deyirsiniz, Bəli. mühərrik. İli nədir baba? İli 97. Benzin nə qədər yandırır? 100-ə 10. Kondisioner də işləyirmi? Kondisioner işlək vəziyyətdədir, bəli. Korobka avtomat korobka? Avtomat korobkadır, hər şey. Gecikmə, vurma. Heç nə yox. Yoxdur, o da yaxşı. Diferdə səs yox. Yoxdur, yox. O da yaxşı. Polonun çürüyü, pası. Bir kapı, bir dənə çürük söhbəti yoxdur. Təkərlərinə qədər təzədir, rahat maşındır. Peredokda səs-küy yoxdur. Heç bir səsi yox. Qüsuru yox. Yəni hazır maşın. Kimi yaxşı. Disklərdə çat-qırıq yox. Yox, heç bir şey yoxdur. Avangard diskilərdir, diskilər də öz yerindədir hamısı. Aha, luku da açıqdır, hazırda yəqin ki işləyir. Açıqdır, işlək vəziyyətdədir. Arxaya da gedir, yuxarıda qalxır, hamısı öz Bunlarda qaydasında. detal dəyişikliyi bilinmir, hə? Yox, bilinir. Niyə qapılarına baxanda bilinir, altında nömrələri var, hamısı da üstündədir. Detallarından dəyişəni yoxdur. Bir məsələn bu ferlərdə ola bilər də dəyən yerləri var, çatlayan yerləri var, düzəlibdir, o heç. Amma da dəmirində heç nə dəyişirilməyib, hər şey var. Emblemlərinə qədər hamısı üstündədir. Kosmetik işi yoxdur ki maşınımızın. Olubdur, amma indi yoxdur. İndi ehtiyac hazırda yaxşıdır. Ehtiyac Ön yox. aynası çatlayıbdır. Bəli, bir dənə ön aynası daş dəyib çatlayıbdır, hər bir qüsuru yoxdur. Şit təmizdirmi? Şitdə elə bir cüzi ləkə var, elə biləm. Çat yoxdur, eləmi? Yox, heç ləkə də yoxdur. O telefonu qoymaq üçün bir şeydir. Oturacaqlar parça salondur da. Parça salondur, hamısı da tərtəmizdir. Heç bir cırığı, söküyü, Əldən heç bir şey idarə yoxdur. olunur oturacaqlar. Bəli, əldən idarə olunur. Şüşələr düymə iləndir, dördü də. Bəli, İşləyirlər bəli, ki. işləyək vəziyyətdədir, dördü də işləyir. Pultu da var da bunların. Var, pultu özü Zavodskoy pultları Zavodskoy var. pultlardır. Bəli. Qiyməti də dediniz. Hə, qiyməti də lazer açardır da, o birisi açarlarla bunun fərqi var. Yəni bir dəfə vurub buraxırsan özü xodlanır. Yəni 97-nin son buraxılışıdır. Avtomatik starter götürür də. Bəli, bəli. Qiymət neçə idi dediniz? Qiymət 9500. 9500-ə deyirsiniz, endirim də eləyəsiniz. Olar. 9-a vermək olar? Bəlkə də olar. Sənədlər də qaydasındadır. Sənədlər də qaydasında. Texas Motor sığortası təzəlikcən olunubdur. Daverin suda yaxınlarda almışıq. Yəni indən sonra da hələ bir 9 ay 10 ay srokuna var. Yəni ikinci daverin su almışıq. Qiyməti də belə baxıram ki, normaldır. Normal. 7-dən də ucuz düşür. Hə, vallahi. Dəqiqən 17-dən 10 mindən yuxarı deyirlər hətta. Götürəndə elədir. Görmək istəyən harda görə bilər? Bərdədə. Uğurlar- Telefonumuz var, Allah şükür. Görürlər telefon nömrəsini. Uğurlar arzu eləyirəm. İnşallah elə bu gün satıb gedərsiniz. Sağ ol qardaşım, sağ ol. Siz də sağ olun. Qardaş, Allah bazarınızı versin. Allah razı olsun, çox sağ olun. 06 maşınınızı satmaq fikrinə düşmüsünüz. Buyurun, məlumat verin bilək necə maşındır? Vallahi ilə 85, qiymət 52. Motor salafan 52 min probek sürülüb. Motordur, karofkadır, diferdir, hamısı super. Motor yığılandan sonra mı 52 min sürülüb, yoxsa necə 52? Salafandan alıb, təzə, padlon üstündə. Mühərrikin təzəsini qoymuşsunuz. Bəli. Nə vaxt qoymuşsunuz? 3-4 ay var. Maşın ümumiyyətcə nə qədər vaxt sizdədir? Hardasa var xeylim. 1 ildirmi, 5 aydır? Olar. 1 il var. Etibarnamə ilə işlədirsiniz? Bəli. Vaxtına var hələ, yoxsa qutar? Bəli, oktyabra kimi. Aha. Alan kimi də motorda problem yarandı. Yox, belə almışıq, yığılıb. Hə, Təzə motoru yığılıb. sizdən əvvəl Bəli. qoyublar. Aha. Yığılıb. 8700 pul qoyulub maşına. Motor dediyiniz 06-dır yoxsa nədir? Niva. Niva motoru ilə qəşəng. Hazırda problemi yoxdur ki motorun? Xeyr, heç bir problem yoxdur. İndi də 5200-ə deyirik. Real alıcı olsa razılaşacağıq. Korobkası nədir bunun? 4. Özününkidir yəqin, hə? Bəli. Atma səs yox. Xeyr, heç bir problem yox. Difer Problemsiz. səsi yoxdur. Xeyr. Polda vəziyyət necədir? Sürüşsüz. Yəqin ki dəyişilmiş olar polu. Yəqin ki 85-in dəyişəni var, yəni detal dəyişilib. Yox, altın deyirdim polunu. Sürüyü heç nə yoxdur problem. Xeyr. Danqrat yerləri salamat. Bəli. Peredokda səs-küy necə? Xeyr, heç bir problem yox. Polun dolu maşın. Təkərlər də yaxşıdır. Bəli. Arxalar eynidirlər yoxsa fərqlidir? Bəli. Bir dənə seyir belə zəif. Dəyişilən deyirsiniz hansılardır? Dəyişilən valla krellər dəyişilib. 4 dənə. 4 krel dəyişilib. Bəli. Kosmetik işi də ki, yəqin ki, yoxdur. Elə maşınınız yaxşı görsənir. Heç bir problemi yoxdur kosmetika işi. Aynalarda vəziyyət necədir? Ön Hamısını- aynasında sadəcə olaraq ləkə var elə bilirəm. Hə, qırıq Ola çatı bilər, yoxdur. şotkanın ləkəsi ola bilər. Başqa heç bir problem yoxdur. Şitdə vəziyyət necədir? Qırığı çatı Hamısı yoxdur təzədir, ki. şiti, salonu, polnu dolu. Aha. Maqnitofon, orijinal Oturacaqlar da kolonkaları. yaxşı. Bahalıdır səs sistemi. Bəli. Maşınımızın şüşələri düymə iləndir, mənləndirmi qalxması? Xeyr, əldən, ruçka ilə. Ələndir. Pult sistemi Bəli. var. Yox, pult yığdırmamışıq. Qiymətini də dediniz. Bəli, 5200 real alacaq olsa razılaşırım. Son fikir 5-dir yoxsa 4-8-ə vermək olar? Olar yəqin ki. Hansı rayondadır? Ağdaş. Uğurlar arzu edirəm. Allah razı olsun. Çox sağ olun. Siz də sağ olun. Əməllah bazarınızı versin. Çox sağ olun, Allah kömək. 04 maşını satırsınız. Bəli. Buyurun məlumat verin bilək necə maşındır? Maşının heç bir xərci yoxdur. Bir dənə şotkanın şüşə təmizləyən rezin dəyişilməlidir, vassalam. Ondan başqa da bunda dəyişən şey yox. Şüşəni cızmayıb ki, xarab eləmir Yox, şüşəni. yox, rezin üstündə deyil, o kantı gedir. Hə, aha. Onu da istəyirəm dəyişməyə, elə satam, xərci yüngül olsun. Deyirsiniz 2 il bundan öncə Bərdə maşın bazarından almısınız. 2 il 5 ay, 10-cu ayın 14-ü günü buradan almışam. Etibarnamə ilə almısınız yoxsa Yox, aform adımdadır, prama öz adımdadır. Öz adınız olan maşın. Öz, onun ömrü ilə öz adımdadır. İndi inşallah bunu satıb nə alırsınız? Almışam, 2 almışam Sorento. Xarici maşına Bəli, keçmisiniz. bəli. Ay, sağ olun. 24.300 almışam. Bu qalıb qapıda sürən yox. Allah bir para xeyir versin. nəvələrim aparıb cızır böyrüm başım. Dedin elə aparım satım. Hə, dedim aparım satım qalıb qapıda. 2004. Neçə də versən? 5100-ə verərəm. O 100 manat yəqin qorxuluq qoyub. Hay? Alandan sonra xərc çəkdinizmi? 2300 maya qoymuşam. 5800-ə buradan almışam. Bax, deyə orada idi o maşın. 5-8-ə almısan, 4-8 almışam. 4-8-ə. 2300 maya qoymuşam onu. Motorunu 7000 yığdırdın. Motorunu yığdırmışam, radiatorlarını almışam. Ondan sonra Motor nədir qoy görüm. Motoru nədir? Motor 03-dür. 03 motor. 4 təkər almışam. Radiatorların ikisini də almışam peçin içində. Qışda içində istidən oturmaq olmur. Denən görüm yağ azaltması var. Heç bir şey ya. Yox. 1 qram. Yağın da dəyişməyini 3000 var. Təzə dəyişmiş. Korobkası necədir? Korobkasının 380 manata Chevrolet Niva-nın Dəyişdiniz onu da. usilinli diferin qoymuşam. Onu da dəyişmiş. Bəli, bəli. 5 sürok qoyublar özə ki, qarantinlə. Difer necə? Diferdə dəyişdiniz. Diferi qoymuşam. Yox, korobka. Korobka özünkidir. Üstündə gələndə 5-dir. Ona bir köpük maya qoymuşam. 6 necədir? Polo. 6 şüşə kimi. Gör ki, üstün nətər Özününkidir yoxsa dəyişilir? Heç nə dəyişilmir. Üstün nətər görsən alt elədir. Gül kimidir. Hə, 4 maşınınızın təkərin 4-ünü də təzə vurmuşam. Peredokda səs-küy yoxdur ki. Heç bir şey yox. Hamısını yığdırmışam. Tiyaqalarını dəyişmişəm. Təkəri də təzə deyil. Hə. Amma maşınımızın biraz cızıqları çoxdur. Cızıqlarım bunu keçi eləyib. Keçi? Buynuzlu keçilər eləyib. Hə, oradan bura kimi. Yuyub gətirib saxlamışam qapını Bu da keçinin sana xeyri. Hə, ondan sonra buynuzlu... Nəyi? De o yüzden də bir korda olur. Bir kası var yox. Bir kası Sonra var maşınımızın. sonra buynuzlu keçiləri satdım, başları ilə buranı batırdılar. Bez kraska çağırtdırmışam. Dəyişənləri bilmədiniz. Dəyişilən valla mənim başımda o tərəfdən deyir qapısı dəyişilib, nə nəyə dəyişilib. Hə, Aynası da ki bir yerində çatı var Hə, aynasının bir ətəyində balaca. Maşınımız normaldır. Hə, Şitin normal. üstü bağlıdır, yəqin ki qırığı çatı olur. Ələni var orada. Oturacaqlar necədir? Çöküntü yoxdur ki. Yoxdur, yoxdur, Çırıq hamısı. Skollatmışam, için düzəltmişəm. Yəqin ki şüşələr əllə qalxır. Bu, açılıb bağlı, əllə qalxır, amma bağlanma şeylə təzə pult qoymuş. Pultu var. 2 dənə də pultu var, zapası da var, təzə almış. Qiyməti də dediniz 5100. 5100-ə istəyən olsa verərəm, Allah xeyir. Və 5000-in özü necə? 5000-ə də verərəm. Yumuşarsa. 5000-ə verərəm, qalan işin özü eləyəcək, dabayın zadı. Mən təmiz 50 dənə alacağam. Görmək istəyən hara gəlsin? Hardadır maşın? Göyçay rayon Qaraqdır kəndinə. Göyçaya gələ bilsə 15 kilometr. Hə, deyirəm də kəndə çağırsan qonaqlıq verməlisən. Hə, verərəm onu da. Bir çolpa da belə getdi. Rayonda da veririm, zərərlə. Allah sizi var eləsin. Qonaqlığı özüm yeyəcəmsə verərəm, amma ona çolpanı verməyəcəm o parmağı. Minnətdaram, var olasın. Hə, sağ ol.